Ümumi lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olan daha bir yarış keçirilir. Bu dəfə həvəskarlar Şaxdağ Turizm Mərkəzində dağ xizəyi idman növü üzrə öz qüvvələrini sınayırlar. Qış İdman Növləri Federasiyasının və Şaxdağ Turizm Mərkəzinin təşkilatçılığı, eləcə də Milli Olimpiya Komitəsinin Gənclər və İdman Nazirliyinin və Dövlət Turizm Agentliyinin dəstəyi ilə Ümummilli Lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Həvəskar Dağ Xizəyi yarışı keçirilib. Şaxdağ Turizm Mərkəzində keçirilən idman tədbirinin əsas məqsədi ölkəmizə qış idman növlərini təbliğ etmək və insanlar arasında bu idman növlərinə marağı artırmaqdır. 2 gün davam edən yarışa böyük və uşaqlardan ibarət 12 kateqoriya üzrə 50-dən çox həvəskar xizəyçi qatılıb. Çox istərdi ki, beynəlxalq yarışlar keçirsin Şaxdağ Turizm Mərkəzində və inanıram ki, bu yarışlarda biz görəcəyik. Bütün könülləri, bütün iştirakçıları, hamını təbrik edirəm və hamıya uğurlar hazırlayıram. Ən əsası da odur ki, bugün də tədbirdə vurğulandıq. Bu ilki olacaq, amma sonuncu deyil, davam eləyəcək və bu istiqamətdə ümumiyyətlə qış idman növlərinin daha da tanınması, insanlar arasında populyarlaşması istiqamətində həm federasiya çox əhəmiyyətli işlər görülür. Təbii ki, Milli Olimpiya Komitəsi də lazım olan, təbliğat sahəsində lazım olan bütün köməyi və yardımı əsirgəməyəcək. Yarışın ilk günündə 3 böyük yaş kateqoriyası üzrə kişi və qadınlardan ibarət xizəyçilər böyük slalom növü üzrə mübarizə aparıblar. Güclü rəqəblərimiz var idi. Yəni, heç kim əmin deyil, amma özümü sınamaq istədim və qalib oldum. İlk yarışlardır, yəni Azərbaycanda, Şaxdağda keçirilən yarışlar istəyərdik ki, daha çox keçirilsin. Sadəcə zövq almaq üçün gəldim, biz komanda kimi gəldik, burada iştirak etdik. Hamımızı çox fəxr edirəm. Çünki əslində bu idman növü bizim idman növümüz deyil, biz xizəy alpinizmlə məşğul oluruq. Amma bu bizim üçün çox maraqlı idi, heyecanlı idi. Qaliblər Şaxdağ Turizm Mərkəzi və Milli Olimpiya Komitəsi tərəfindən medal və diplomlarla təltif olunub. Bravo!